Sonuncu xəbərini də nəzərinizə çatdıraq. Göyçayda taxıl biçininə start verilib. Mütəxəssislərin fikrincə cari ildə məhsuldarlıq ötən ildəkinə nisbətən daha çox olacaq. Göyçay Dövlət Aqrar İnkişaf Mərkəzindən verilən məlumata görə rayon üzrə 12.500 hektar ərazidə payızlıq taxıl əkini aparılıb. Bundan 6.261 hektar buğda, 6.239 hektarı arpadır. Artıq rayonun 9 inzibati ərazi dairəsi üzrə nümayəndəliklərin nəhat etdiyi kəndlərdə biçinə də başlanılıb. Mənim öhdəmdə 25 hektar taxıl sahəsi var. Ondan 12-si buğdadır, 13 hektarım arpadır. Bu il hava şəraiti imkan verdi ki, məhsuldarlığı tam bizi qane eləyən səviyyə çatdıraq. Şükür Allaha, keçən il çox problemlərimiz olmuşdu. Susuzluq, yağıntı olmamışdı. Texnikadan heç bir problemimiz yoxdur. Keçən il satışda alıcılıq çox idi. Bu il indi ümumi bazar qiymətini nizamlayacaq, ona hesablayacaq, o satışa da o qiyməti qoyacaq. 10-12 iş günü müddətində arpa məhsulunu bir o qədər müddətə isə buğda məhsulunu biçməyi planlaşdırmışıq. Qiymət bu il 1 hektar sahənin qiyməti 42 manata dək müəyyənləşdirilmişdir. Hər hansı bir kəndə gedəndə bələdiyyənin köməkliyi ilə deməli növbəli əsasında həmin kənddə taxıl biçini gedir. Hal-hazırda biçilmiş sahələrdə məhsuldarlıq yaxşıdır, təxminən 30 sentner ətrafında göstərir. ATV xəbər